Mən döyüşdən gələndən sonra məndə problemlər yaranmağa başladı. Xəstəliyimlə bağlı Goranboy balinsasına yaxınlaşdım. O kartla göstərdim ki, bəs mən ağrıyla, mənim problemlərim var. Kartı göstərdim, balinsada kartın üzünə baxan olmadı. Mənə bir veteran kimi görmüşlük olundu ki, yəni hər bir qaldı deyək ki, gözüm aydın müharibə iştirakçısı sən. Kanalımıza Goranboy rayon sakini Novruz Qaribov müraciət edərək deyir ki, o aprel döyüşlərində və 2-ci Qarabağ döyüşlərində iştirak edib. Döyüşçümüz döyüşdən qayıtdıqdan sonra onun səhhətində problemlər meydana gəlib və xəstəxanaya müraciət edib. Xəstəxanada ona hörmətsizlik edildiyini və baxmadıqlarını bildirir. Daha sonra Novruz Qaribov Fövqəladə Hallar Nazirliyinə işə düzəlmək istəyib, lakin ona Goranboy rayon ərazisində boş yerin olmadığı bildirilib. Bir müddət sonra isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin özünə məşğulluq proqramına qatılıb malqara almaq istəsə də, onu yola verdiklərini və malqara vermədiklərini deyir. Vətəndaş ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Qaribov Novruz Çingizoğlu, Goranboy rayon sakini, 25 yaşım var. Mən bu videonu çəkməkdə məqsədim Cənab Ali Baş Komandanım, mənim sizdən bir vətəndaş kimi, bir müharibə iştirakçısı kimi böyük bir xahişim var, çox xahiş edirəm sizdən. Və mən ona demək istəyirəm ki, mən aprel döyüşlərinin iştirakçısıyam. 2-ci Qarabağ müharibəsində iyul ayında Cənab Generalımız Polad Həşimov şəhid olan günü, rəhmətə gedən günü mən könüllü yazıldım və Tərtər-Ağdərə Suqovşan istiqamətinə gedən döyüşlərdə oldum. Və onu demək istəyirəm ki, mən döyüşdən gələndən sonra şükür Allaha və min şükür üçün torpaqlarımız işğaldan azad oldu və mən torpaqlarımız azad olduğundan təxris olandan sonra 858 manat maaş aldım və o maaşı mən döyüşdən gələndən sonra məndə problemlər yaranmağa başladı. Ağrıdım, xəstələndim, başda, böyrəkdə, ödədə problem yaranmağa başladı və mən özüm bir dəfə sinir xəstəsiyəm. Yəni, mənə çox nervlənmək olmaz, əsəbləşmək olmaz, düz vəziyyətdən düşürəm əsəbləşəndə və mən xəstəliyimlə bağlı Goranboy balinsasına yaxınlaşdım. Goranboy balinsasına yaxınlaşdım ki, mənim problemim var. Mənə kart verildi. O kartla göstərdim ki, bəs mən ağrıyla, mənim problemlərim var. Kartı göstərdim, balinsada kartın üzünə baxan olmadı. Mənə bir veteran kimi hörmətsizlik olundu ki, yəni hər bir qaldı deyək ki, gözüm aydın müharibə iştirakçısı. Mən EMT-dən keçmək istədim. EMT-ya dedi, bizdə EMT yoxdur, rengin yoxdur, nə bilim, nə yoxdur. Yaxın bir olmadı. Bir sözlə Cənab Ali Baş Komandan, mən işə düzəlmək istədim. Fövqəladə hallara məktub yazdım, sizin özünüzə məktub yazdım. Ola bilsin ki, bu məktublar gəlib sizə çatmayıbdır, çünki məktublar cavabsız qaldı. Yəni, elə bir cavab gəldi ki, gəlməsə ondan yaxşı idi ki, Goranboy ərazisində boş yer yoxdur mənə dedilər. Amma halbuki Goranboy ərazisində boş yer var idi. Və mən Milli Qəhrəman nəvəsi, Goranboy rayonun Milli Qəhrəmanı, maşallah, Abdullayevin nəvəsiyəm, qardaşı nəvəsiyəm. Yəni, eyni zamanda da mən babam salir. Və mən, o da mənim üçün bir məktub yazdı, sağ olsun, Allah sanmı sağ eləsin. Yazdı ki, mənim qardaşım nəvəsi onu xəttə xidmət edib, döyüşlərdə olubdur, işə düzəlmək istəyir. Onun da məktubuna eyni cavab gəldi ki, Goranboy ərazisində boş yer yoxdur. Və mənə məktubda, ikinci məktubunda və üçüncü məktubunda yazmışdım ki, fərqi yoxdur, Gəncə, Bərdə, Tərtər, hər olur olsun, fövqəladə halların hər hansı bir qurumunda işləmək istəyirəm. Cavabsız qaldı. Və mən buna baxmayaraq, məşğulluq idarəsinə 2016-da istəyirətdən gəldim, 2017-ci ildə məşğulluğa yazıldım siz kimi, onda da mən işə götürən olmadı. 2021-də müharibə qutarandan sonra dedilər ki, veteranlara, müharibə iştirakçılarına mal heyvan verirlər, mal heyvan növbəsini yazıldım. Orada da mal heyvan vermədilər, yenə məni, nə bilim, düyüm verəcək, səhər verəcək deyim, mənə başımı qatdılar, yola verdilər məni.